Mayın 17-də Azərbaycan Milli Elmlər Akademiyasının Humanitar Elmlər Bölməsi Nizami Gəncəvadan Ədəbiyyat İnstitutu və Mirzə Fətəli Axundovadın Azərbaycan Milli Kitabxanasının birgə təşkilatçılığı ilə görkəmli yazıcı Mircəlalın anadan olmasının 115 illik yubileyin həsr olunmuş Mircəlal və ədəbi tarixi proses mövzusunda elmi sessiya başlatıb. Tədbirdən əvvəl Mirzə Fətəli Axundovadın Azərbaycan Milli Kitabxanası tərəfindən təşkil edilən Mircəlalın əsərlərini əks etdirən sərgiyə baxış keçirilib. Elmi sessiyanın giriş sözü ilə Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbib bəy ilə açaraq bildirib ki, Ədəbiyyat İnstitutu ölkəmizə ədəbiyyatşünaslıq sayəsində tədqiqatların aparıldığı başlıca mərkəzdir və elmi tədqiqat müəssisəsində görkəmli yazıcı Mircəlalın yubileyinin keçirilməsi ədəbiyyatşünas alimlərin mənəvi borcudur. Ötən müddət ərzində ədəbin həyatının müəyyən dövrlərinin bağlı olduğu Bakı Dövlət Universiteti Gəncə şəhər və Qazaq müəllimlər seminariyasında 115 illik yubileyinin qeyd olunduğunu deyən AMİA rəhbəri Mircəlalın 16 il Ədəbiyyat İnstitutunun ədəbiyyatşünaslıq şöbəsinin müdürü bir aydan artıq müddətdə isə institutun direktor əvəzi kimi çalışdığını diqqətə çatdırıb. Akademik İsa Həbib bəy bildirib ki, Mircəlalı fərqləndirən başlıca cəhət onun universal, çoxcəhətli fəaliyyətə malik olmasıdır. Yazıçının Füzulinin poetik xüsusiyyətləri monoqrafiyası ilə şairin poetikasına dair nadir bir əsəri meydana qoyduğunu deyən akademik İsa Həbib bəy ilk və son dəfə bu əsərlə Azərbaycan ədəbiyyatşünaslığında Füzulinin 17-18 beytlik müəmmalarının tədqiqata cəlb olunduğunu, bu əsərin həm də poetika ilə estetikasının vəhdətini təşkil etdiyini bildirib. AMİA rəhbəri Sahib Bəyli çıxışının sonunda bildirib ki, Mircəlalın zəngin irsi bugün alimlərimiz tərəfindən müstəqillik dövrünün çağırışları əsasında yenidən tədqiqatlara cəlb olunur, əsərləri yenidən çap edilir və onun işıqlı xatirəsi gələcək nəsillərə çatdırılır. Sonra Mirzə Fətəli Axundzadə adının Azərbaycan Milli Kitabxanasının direktoru professor Kərim Tahirov Mircəlal Paşayevin ictimaiyyətə az məlum olan əsərlərinin nəşri haqqında filologiya üzrə fəlsəfə doktoru dosent Aslan Salmansoy, Səməd Vurğun və Mircəlal filologiya elmləri doktoru professor Asif Rüstəmli Mircəlalın həyatı və yaradıcılığının ilk dövrü Filologiya elmləri doktoru İsmail Kazımov Mircəlal romanlığında bədii dil xüsusiyyətləri. Filologiya elmləri doktoru Əlizadə Əsgərli Füzuli sənətkarlığı və ədəbi məktəblər monoqrafiyalarında poetika haqqında. Filologiya üzrə fəlsəfə doktoru Sevinc Əliyeva Mircəlal hekayələrində folklor və milli mənəvi dəyərlər. Dilara Adilova Mircəlal hekayələrində müasirlik və Fidan Rzayeva Mircəlal yaradıcılığı səhnədə mövzularında məruzələrlə çıxış ediblər. AMİA-nın Məhəmməd Füzuli adına Əli Yazımlar İnstitutunun baş direktoru akademik Teymur Kərimli və Ədəbiyyat İnstitutunun şöbə müdürü filologiya elmləri doktoru Vaqif Yusifli Mircəlalla bağlı xatirələrini bölüşüblər. Sonda çıxış edən Ada Universitetinin rektoru professor Hafiz Paşayev Mircəlalın 5 il bundan əvvəl 110 illik yubileyinin də ədəbiyyat institutunda keçirildiyini xatırladı. Bu dəfəki yubileyin akademiya miqyasında humanitar sahə ilə müxtəlif elmi tədqiqat institutlarının alimlər tərəfindən qeyd olunmasının təqdirə layiq hal olduğunu bildirib. Məruzələrin ciddi elmi araşdırmalar əsasında hazırlandığını bildirən Hafiz Paşayev çıxışlarda tədqiqatçıların məlum olmayan məsələlərə toxunduğunu, xüsusilə Mircəlal və Səməd Vurğun Mircəlalın əsərlərinin dil xüsusiyyətləri, Füzuli ilə bağlı teatr və səhnə fəaliyyətinə dair tədqiqatların davam etdirilməsinin gələcəkdə onun yaradıcılığının yeni tərəflərinin açılmasına gətirib çıxaracağını deyib. Leyli Namiq qızı Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.